Allah yolunda ölenlərə ölülər deməyin. Əksinə, onlar diridilər. Lakin siz bunu dərk eləyə bilməzsiniz. Əl-Bəqərə surəsi 154-cü ayə. Şəhid milli qəhrəman Mübariz İbrahimovun əziz xatirəsinə. Rəhilə Elçin, milli qəhrəmanım, milli qürurum. Su gələr, axar igid, bənd bərə yıxar igid. Sənə qurban gözlərim, yollara baxar igid. Bu yolun izi daşdı, dolayı düzü daşdı. İgid, adın gələndə, yağılar döndü qaçdı. Qəlbi yaralım gəlsin, zülfü qaralım gəlsin. Bu müşkül günlərimdə qərib yaralım gəlsin. Şəhidlik zirvəsinə boy verib ucalanım, son damla qanına dək əğyarın, rəzilin başına od əliyib, onlardan bac alanım. Vətənin başı üstə məşəl tək yananım. İgidim, qəhrəmanım, qurbanım olum sənin. Mən başına dolanım, mənim mərd mübarizim. Sən vətənin bütövüsən, çınqısı, parasısan. Sən bizim Azəri qalasısan. Sən tək ananın, atanın deyil, vətənin ürəyisən, vətənin balasısan. Sən Azəri yurdunun sonsuzluğa yüksələn səsisən, harayısan. Sən Azəri oğlusan, vətənin balasısan. Torpağının, elinin müqəddəs diyarının, qədir bilən xalqının sən cəsur övladısan. Sən seyid ocağından pərvazlanan, od alan, ana vətən eşqi ilə pöhrə-pöhrə ucalan, cilvəli nur işığın cümlə cəhana salan, ömrünün bahar çağı, bahar zəfəri çalan, sən yağıdan, nankordan istəyincə bac alan, vətənin ali vətən oğlusan. Gözündə nəm donub, açılan deyil. Solğun bənizində səksəkə qatı, çəkib yatımında saxlayır belə. Nə özün qınıyır, nə də həyatı. Qismətin bir ovum nağıl payını indi öz-özünə danışa bilir. Bəxtinin nə qafil qarğıları ilə, kişi təmkini ilə barışa bilir. Sadə löv, zəhmətkeş, qətiyyətlidir. Tamahı, nəfsi,
gözü önündə saf, incə duyğulu, xasiyyətlidir. Sanki bir sehir var onun özündə. Büküb qətiyyətə, dözümə özün, o həsrət sovurur, qəm əliyirdi. 3 oğluyla birgə ata özündə, hər anı vətənə qurban deyirdi. Səbri, təmkini dünyaya sığmaz. Əyə bilməz qəddin bu dərd atanın, beləcə cəsarətdə oxşarı olmaz. Bənzəri az olar bu mərd atanın. Vətən, vətən deyib oyalansa da, oğul, oğul deyib ata yanmırdı. 10 oğlum olsa da vətənə qurban, mən qurban edərdim, ata danmırdı. Dərddə astarlıdır, dərddə üzdüdür, qəlbi soyumlayır, tarıma çəkir. Dərd də var insana baş ucalığı, ömürlük şöhrətə, şərəfə bükür. Mərdanə ata ilə baş ucalığı, vətənə, torpağa, mühür, bənd daşı. Oğul böyütmüşdü, elə oğul ki, vətən qarşısında ucadı başı. Uca tut başını, əymə qəddini. Tarixin, zamanın dolu əlində mübariz tək oğul atasısan sən. Fəxri atasan, sən bu yer üzündə. Kövrəklik, acizlik görmədim səndə. Polad tək möhkəmdir əzmin, iradən. Ağa Kərim atanın, Şamamı ananın qeyrəti önündə baş əyirəm mən. Onların önündə baş əyirəm mən. Şəhidi ağlamazlar, qarasın bağlamazlar. Şəhid vətən parası, şəhidi ağlamazlar. Gec duymuşam bəlkə də mən dürürü bu kəlamı. Şəhid dərdi, dərdlərin, bitkinin həm sağlamı, şəhid vətən büstüdür. Anlayaq bu anlamı, bu müqəddəs kəlamı. Vətənimin fəxri, şəhidi, vətənimizin uğuru, vətənimin qeyrəti, milli qürurum, milli qəhrəmanım, mənim mübariz oğlum. Sən elimə, yurduma hər anı gərək, örnək, əbədi yaşar, ölməz. Şəhid adın mübarək, şəhid adın mübarək. Mənim qeyrətli oğlum, mənim heyrətli oğlum, müstəqil vətənimin yenilməyən tacı sən, sənin tək mərd igidə sədaqətli bacı mən. Mənim igid, mənim qalib, mənim şəhid mübarizim.
Şəhidlər Allahın ulu bəndəsi. Şəhidlər Tanrının zər parasıdır. Şəhidin ünvanı bir məkanı var. Şəhidlər vətənin göz qarasıdır. Mənim qalib, mənim şəhid mübarizim. Elə bir günəşsən, nurun azalmaz. Elə bir şöləsən, sönən deyilsən. Elə zirvələrə ucalıbsan ki, sən oradan əbədi enən deyilsən. Mənim şəhid mübarizim. Çiçeğim sola bilmez, güllerim yana bilmez. Mən igid anasıyam, vüqarım sana bilmez. Dağ əridi, sel daşdı, tağım soldu, gül açdı. Yollarına boylandım, gözlerim nur saçtı. Ah dedim aman geldi, dem tuttum kaman geldi. Demərəm mən ay oğul, mənimki yaman geldi. Büküb dərdi saxladım, həsrətini qoxladım, uca boy qamətini qucub qəlbdə saxladım. Balamdır balam mənim, arxamda qalam mənim. Başım üstüm dərd alsa tədbirdir, çaram mənim. Xarı gülüm qəribdir, bənizi göyəribdir. Oğul yazdığın namə gəlib mənə yetimdir. Dad çəkdi mərən gələ, qol açdım nərən gələ. Mənim belə günümdə müşkül dərd görən gələ. Dərdlərim beləsinə, can dedim beləsinə. Özüm qurban olaram belə dərd yiyəsinə. Dərd acı dərəmmirəm, yol toram görəmmirəm. Buna məqam nə iqbal, yanına gələmmirəm. Yollar, sayalı yollar, güldən boyalı yollar. Qol açıb tutaş qollar, şəhidlərim, xoş gəldim. Mübarizim, fəridim, siz həsrətim, qəribim, ürək yerim, icac yerim. Mənim dərdsiz dərdlərim, şəhidlərim, xoş gəldin. Niskili qəmi qovduq, həsrətdən bac aldıq. Pişvazına dayandıq, şəhidlərim, xoş gəldin.
Mübarizim, Fəridim, cüt oğlum, cüt qəribim. O yağdı yerim, göyüm, vətən, aydın gözlərin. Vətən, isti qoyununa gəlir, şəhidim gəlir. Zaman açıb qolların, dövran qucar bağrına. Xalqım xoş gəldin deyir. Vətən, xoş gəldin deyir. Bir cüt şəhid oğluna, bir cüt igid oğluna, nigaran könüllərin çılğın, coşqun dəmində, anaların gözünün bu yol çəkən günündə, vətən isti qoynuna gəlir, şəhidim gəlir. Tarixin tutaş qolu, zamanın yaddaşısan, qərinələr boyusan, ucalığın ucadan, ucadan da boyu sən, vətən vətəndaşısan. Söntəmini, səmtini çöndərə bilmədilər. Sədaqət, haqq səsisən. Haqqı kimsə boğanmaz. Mərdliyi, dəyanəti qansız, nankor qıranmaz. Qorxaq, maymaq millətin anası nər doğanmaz. Mübariz tək oğullar hər vətəndə doğulmaz. Mübarizdik, qorxmazdıq, mübarizlə baş-başa, vətənin cəsur oğlu, şəhidlik zirvəsində yaşa, sən yaşa. Dəyanətim, cəsurum, işığım, nurum, uğurum, mənim qəhrəman oğlum. Səni haqqın dərgahından, səni haqqın dərgahından uca ucalıqlardan endirə bilmədilər. Yağılar özü öldü, qəsibkar özü öldü. Mənim mübarizimi öldürə bilmədilər. Öldürə bilmədilər. Öldürə bilmədilər. Canım, gözüm, atam, anam. Mənsiz darıxmayın. Bəlkə cənnətdə görüşdük. Vətən sağ olsun. Şəhid, milli qəhrəman Mübariz İbrahimovun əziz xatirəsinə. Müəllif Rəhilə Elçin, poemanı səsləndirdi Tural Əzizov.